Hələ 1988-ci ildən başlayaraq Xocavəndin Qaradağlı kəndi dəfələrlə erməni hərbi birləşmələrinin hücumuna məruz qalıb. İşğala qədər xeyli kənd sakini erməni hücumları zamanı şəhid olub. Ardı arası kəsilməyən hücumlardan biri də 1990-cı ilin yanvarında başladı. Erməni silahlı birləşmələri Qaradağlı kəndi yaxınlığında evləri atəşə tutdu. Yaşayış məntəqələrinə ziyan vurdu. Bir neçə ay sonra daha bir hücum zamanı bir nəfər yaralandı. 1990-cı ilin noyabrında növbəti erməni təxribatı nəticəsində 3 nəfər həlak oldu. Beləcə Qaradağlı kəndinin ermənilər tərəfindən toplardan, pulyotlardan və avtomatlardan atəşə tutulması intensivləşdikcə qadınlar, qocalar və uşaqlar düşmən gülləsindən qorunmaq üçün zirzəmilərə sığınmağa məcbur olurdu. Günlərin birində erməni quldurları kəndin 5 kilometrliyində Vərəndəli sahəsində yerləşən firmanı atəşə tutdu. Sonra da evlərə soxularaq 6 nəfəri güllələdilər. İzi itirmək üçün meyitləri yanan evlərdən birinin içinə atdılar. 1991-ci ilin sentyabrında Ağdam-Qaradağlı marşrutu ilə hərəkət edən avtobus atəşə tutuldu. Nəticədə 8 nəfər sərnişin həlak oldu. Beləliklə 1988-ci ilin fevralından 1992-ci ilin fevralına dək 4 ildə Qaradağlı 305 dəfə düşmən hücumuna məruz qaldı. Hücumların hər birində kənd sakinləri itkilər verdi. 1992-ci il fevralın 15-də Qaradağlıya xüsusi böyük hücum planlaşdırıldı. Erməni hərbi birləşmələri Xankəndidə dislokasiya olunan 366-cı motoatıcı alayın hərbi texnikasının və canlı qüvvəsinin dəstəyi ilə Azərbaycanlılar yaşayan Qaradağlı kəndinə hücuma keçdi. İki gün çəkən ağır döyüşlər zamanı fevralın 17-sində Xocavəndin Qaradağlı kəndi işğal edildi. Nəticədə kənd tamamilə dağıdıldı. Dinc, əliyalın əhaliyə, günahsız uşaqlara, qadınlara və qocalara amansızcasına divan tutuldu. Faciə nəticəsində Qaradağlıdan girov götürülən 117 kənd sakinindən 80-ə yaxını xüsusi amansızlıqla qətlə yetirildi. 6 nəfər itkin düşdü. 9 nəfərin isə əsir götürüldüyü sübut olundu. Qətlə yetirilənlər arasında xüsusi amansızlıqla öldürülənlər də az olmadı. Məsələn, 3 kənd sakininin üzərinə dizel tökülərək yandırıldı. Bir neçə nəfərin başı kəsildi. Əsir götürülən 117 nəfər Azərbaycanlıdan 43 nəfəri Xankəndinin 2 kilometrliyində güllələndi. Onlardan biri də Qaradağlı uğrunda fəal mübarizə aparan Telman Tağıyev idi. Qaynatam olub, atam olub, gürov düşüblər. Bazımın yoldaşı orada olub. O da gürov düşübdü. Bunları yığıblar. Maşına, kamaza aparırlar. Bərk bulağı deyilən yerdə 10 nəfər düşüb, mənim yoldaşım da düşüb. Bu gizdinç saxlayıbdır özündə, qranat saxlayıb. O qranatına kim düşüb, kim düşsün demənin neçə dənə erməyənin üstünə atıb qumbaranı partlayıb. Neçə dənə erməyəni öldürüb, özdə şəhid olub. Mən özüm Ağdamda olurdum. Böyük bacısıyam Telman, Tağıyev Telman. Uşaqları gətdi mənə təhvil verdi, yoldaşın uşaqları. Özü vertolyotla qayıtdı kəndə, silahları qutardı, bunları şəhid elədilər. Eşitdi, silos quyusuna töküblər onları. Sonra atam 50 gün girovluqda qaldı, Tağıyev Telman da onun oğludur. Heç özünün yanında olmayıb, atamı ayrı maşına qoyublar, onu ayrı maşına nağıl elədiyinə görə. Atamı da sonra dəyişdilər, verdilər. Gözünün birini töhmüşdülər, kör eləmişdilər. Qaradağlıda yaşadıqları faciəni hələ də üzərindən ata bilməyən Tağıyevlər ailəsi fevralın 17-sini həyatlarının ən ağırlı günü hesab edirlər. Ermənilərin kənddə insanlara qarşı törətdikləri vəhşilikləri bir an belə unutmurlar. Əsirlərə qarşı törədilən vandallıq, insanların başlarının kəsilməsi, diri-diri bastırılması, dişlərinin zorla çıxardılması, aç susuz saxlanması, işkəncə verilərək öldürülməsi insanlığa qarşı törədilən ən ağır cinayət hadisəsidir. Qaradağlıda törədilən bu faktları ermənilər özləri də zamanla etiraf ediblər. Azərbaycanlıların başına gətirilən bu müsibətlər bir daha sübut edir ki, Şuşanın Malıbəyli və Quşçular kəndlərinin işğalından bir neçə gün sonra Qaradağlının hədəfə alınması hələ faciələrin başlanğıcı idi. Çünki qarşıda bizi daha dəhşətli faciənin, Xocalı kimi insanlığa sığmayan soyqırımın gözləməsindən xəbərsiz idik. Bununla da Qaradağlının işğalı Xocalı soyqırımına gedən yolun başlanğıcı oldu. Təəssüflər olsun ki, 1992-ci ilin müxtəlif tarixlərində ermənilər insanlığa sığmayan o qədər cinayətlər törətdilər ki, il Azərbaycan xalqının taleyinə kütləvi qırğınlar ili kimi düşdü. Xocalıdan əvvəl də, sonra da baş verən qırğınların məqsədi Qarabağda Azərbaycanlıların etnik təmizləməsini həyata keçirmək idi.
Dinc əhaliyə qarşı soyqırım 2020-ci ildə vətən müharibəsi zamanı Bərdə, Gəncə, Tərtər və Goranboya yönəldilən raket hücumları ilə davam etdi. Bu ərazilər dəfələrlə ballistik raketlərdən hücuma məruz qaldı. Ailələr məhv oldu. Körpələr, gənclər və yaşlılar öldürüldü. Vətən müharibəsində qazanılan tarixi zəfərimiz azərbaycanlılara qarşı bir əsrdən çox davam edən soyqırımın dayandırılmasında mühüm rol oynadı. Bundan Müzəffər Ali Baş Komandan, güclü Azərbaycan ordusunun sayəsində nail ola bildik. Ermənistan müxtəlif tarixlərdə törətdiyi müharibə cinayətlərinə görə cavab verməyə məhkum olacaq. Biz isə Qaradağlı kimi soyqırımları unutmayacağıq.